Bu gün Səhiyyə Nazirliyində Çin Xalq Respublikası tərəfindən Azərbaycana təmannasız olaraq COVID-19 infeksiyası səliqəsinə peyvəndin təqdim olunmasına həsr olunmuş təhfil-təslim aktının imzalanma mərasimi keçirilib. Tədbirdə açılış nitqi ilə çıxış edən Səhiyyə Nazirinin müavini Viktor Qasımov Çin tərəfinin nümayəndələrinə ölkəyə gətirilən vaksinlərə görə minnətdarlığını bildirərək, iki ölkə arasında COVID-19 ilə mübarizə sahəsində əməkdaşlığın bundan sonra da davam etdiriləcəyinə diqqət çatdırıb. Çin Xalq Respublikasının Fövqəladə və Səlahiyyətli Səfirə xanım Qomin çıxışında Çin hökumətinin Azərbaycana təmənnasız olaraq COVID-19 infeksiyası əleyhinə 150 min doza peyvəndin təqdim edilməsinə həsr edilmiş təhfil təslim mərasiminin təşkilinə görə Azərbaycana səmimi təşəkkürünü ifadə edib və epidemiya ilə mübarizədə Çin və Azərbaycanın iki tərəfli və çoxtərəfli səviyyədə qarşılıqlı olaraq bir-birlərini yaxından dəstəklədiklərini, əməkdaşlıq etdiklərini və çətin vaxtlarda bir-birlərinə kömək etdiklərini vurğulayıb. Tədbirin sonunda Səhiyyə Nazirinin müavini Viktor Qasımov və Çin Xalq Respublikasının səfiri Guo Min COVID-19 pandemiyası əleyhinə peyvəndlərin təqdim edilməsinə dair təhfil-təslim haqqatları imzalayıblar. İmzalama mərasimi də 150 min doz vaksinin Çin Respublikasından Azərbaycana hədiyyə kimi verilməsi idi və o vaksinlərlə yanaşı, səhv etmirəmsə 150 min 150 minnə təqribən qədər də artıq ə bir dəfəlik istifadə üçün şpritslər də gətirilib və biz Çin Respublikası ilə bu əməkdaşlığı davam edəcəyik və ümid edirik ki, vaksinasiya prosesini biz uğurla başa vuracağıq və Azərbaycan bu COVID-19 virusuna qalib gələn ölkələrdən biri olacaq.